Xeyr, dəyərli izləyicilərimiz, BYD yaxınlaşdı yanımıza. Biz onun üzərindən adi dumanlarını söküb diod powernik rejimli dumanlarımız quraşdırılacaq. Əlavə olaraq ambiyans quraşdırılır, kətan otacaq üzvləri quraşdırılıb və registratorumuz quraşdırılıb. İzləmədə qalın. İzləyicilərimiz, dumanlarımız hal-hazırda gördüyünüz kimi quraşdırılır. Tam birəbir, zazorsuz. Sizə məhsullar mağazamızda əldə edə bilərsiniz. İzləyicilərimiz, BYD-miz hazırdır. Gördüyünüz kimi diod qaçdı, dumanlarımız quraşdırılıb, patvanik rejimimiz mövcuddur. Əlavə olaraq dalni verdikdə dumanlarımız göy rəng yanır. Əlavə olaraq BYD-yə quraşdırdığımız oturacaq üzvlərimiz Kətan Hermes brendinə məxsusdur və premium paket ambiyans işıqlarımız. Ambiyans işıqlarımız 4 qapı, ruçka yerləri, stəkanka və müştərinin istəyinə uyğun olaraq gördüyünüz kimi qol qoyan da ətrafına yığılıb tam kölgə effekti və ayaqaltı işıqlarımız da ambiyansımızda mövcuddur. İstər məhsulları mağazamızdan tək şəxsiyyət vəsiqəsi ilə kreditlə əldə edə bilərsiniz.